Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində APAK yaşayış kompleksində yerləşir. Çox gözəl bir kompleksdəyik, lifli binadayıq. Mənzil tam əşyalı satılır. Qiyməti 46.500 manata. 2 otağa düzəlmə bir mənzildir. Burada belə bir sanitar qovşağı var. Burada mətbəxidir. Burada ise böyle bir yatak otağı var. Burada ise böyle bir konak otağı var. Balkona çıxışı da var. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər. Sağ olun.